Ötən il Azərbaycan Gürcüstanın ən böyük ticarət tərəfdaşı olub. İki ölkə arasında xarici ticarət dövriyyəsinin həcmi artaraq 1,5 milyard dolları keçib. Bəs geridə qoyduğumuz ildə qonşu ölkə ilə xarici ticarət dövriyyəsi necə dəyişib? Suala İTV Xəbərin Gürcüstan üzrə müxbiri Səid Babazadə cavab axtarıb. Ötən il Gürcüstan-Azərbaycan ticarət əlaqələrinin tempində nəzərə çarpan dinamika olub. Gürcüstanın Milli Statistika İdarəsinin dərc etdiyi hesabata görə, iki ölkə arasında xarici ticarət dövriyyəsinin həcmi 16% edək artaraq 1,5 milyard dolları keçib. 2023-cü ildə Azərbaycan Gürcüstanın ən çox mal və məhsullar ixrac etdiyi ölkə olub. Bu ölkədən son bir ildə Azərbaycana təxminən 860 milyon dollarlıq müxtəlif məhsullar ixrac edilib. Azərbaycanın idxalsa təxminən 650 milyon dollar olub. Nəticədə Gürcüstan Azərbaycanla xarici ticarət dövriyyəsində 200 milyon dollardan çox müsbət saldoya nail olub. Əvvəlki illərin statistikasına nəzər saldıqda, iki ölkə arasındakı xarici ticarət dövriyyəsində əsasən Azərbaycanın ixracının daha çox olduğu görülür. Bəs Gürcüstan ötən il Azərbaycanla ticarətdə müsbət saldoya necə nail olub? Düşünürəm, bu onunla əlaqədardır ki, Gürcüstanın Rusiyadan asılılığı artır. Eyni zamanda Gürcüstanın Azərbaycandan neft və qaz idxalı azalır. Rusiya neftinin Gürcüstan bazarında payı gündən günə daha da artır. Bu Gürcüstan hökumətinin siyasətidir. Düşünürəm ki, Gürcüstanın müsbət saldoya nail olmasının səbəbi budur. Gürcüstan indi Azərbaycandan idxalı azaldı, lakin avtomobil ixrac edir. Nəticədə ixrac həcmi Azərbaycandan idxalı üstələyir. Gürcüstanın xüsusilə də enerji sahəsində Azərbaycandan idxalı azaltması yerli qanunvericiliklə də əlaqəlidir. Qonşu ölkə ötən ilin yanvarında Avro 5 yanacaq standartına keçiddən sonra Azərbaycandan dizel yanacağının idxalını dayandırıb. Nəticədə Rusiya Gürcüstanın əsas yanacaq tədarikçüsünə çevrilib. Gürcüstanın Neft Məhsulları İdxalçıları Birliyinin məlumatına görə 2023-cü ildə Rusiya Gürcüstanın yanacaq tələbatının 60%-ni, Azərbaycan isə cəmi 7%-ni tədarük edib. Buna qədərsə Azərbaycan Gürcüstanın əsas yanacaq tədarikçisi olub. Təbii qaz tədarükü sahəsində də Gürcüstan daxili bazarında Rusiyanın payını davamlı olaraq artırır ki, bu da Azərbaycanın idxalın azalmasının səbəbləri sırasındadır. Bütün bunların fonunda isə qonşu ölkə bir sıra istiqamətlərdə Azərbaycana ixracı artıra bilib. Xüsusilə də avtomobil ixracı sahəsində. Ötən il Gürcüstanın Azərbaycana ixracının yarısından çoxunu məhz avtomobillər təşkil edib. Azərbaycan Gürcüstanın ən çox avtomobil ixrac etdiyi ölkələrdən biridir. Statistika ötən il təxminən 750 milyon manatlıq avtomobilin Gürcüstandan Azərbaycana ixrac edildiyini göstərir. Daha bir yenilik isə bundan ibarətdir ki, artıq azərbaycanlılar Gürcüstan bazarından nisbətən bahalı avtomobillər almağa üstünlük verirlər. Bu, həm də Azərbaycanda avtomobil idxalına tətbiq edilən qaydalarla əlaqədardır. İstehsal tarixi 10 ildən çox olan avtomobillərin ölkəyə gətirilməsinin məhdudlaşdırılmasından sonra əsasən yeni avtomobillər alınır ki, bu da qiymətdə özünü göstərir. Bununla belə Azərbaycan 2023-cü ildə Gürcüstanın ən çox avtomobil ixrac etdiyi 3-cü ölkə olub. Ötən il Azərbaycan Gürcüstandan 437 milyon dollar dəyərində təxminən 22 min ədəd avtomobil ixal edib ki, bu da əvvəlki illə müqayisədə 128 milyon dollar çox olmaqla yanaşı, həm də son 15 ilin rekord göstəricisidir. Avtomobil bazarı böyük olduğundan geniş seçim imkanları var. Bu səbəbdən Qafqaz ölkələrindən, Azərbaycan və Ermənistandan, eləcə də Qazaxıstan və Qırğızıstandan, həmçinin digər ölkələrdən böyük maraq var. Statistikada avtomobil satışlarında əhəmiyyətli artım olduğunu göstərir. Təbii ki, Gürcüstanın mal və məhsullar ixracının artmasının digər səbəbləri də araşdırılmalıdır. Bu, şübhəsiz ki, Azərbaycanlı mütəxəssislərin işidir. Hələlik isə görünən odur ki, Gürcüstan Azərbaycanla ticarətdə 200 milyon dollarlıq müsbət saldoya nail ola bilib. Səid Babazadə, Rəhim Talıbov, İctimai Televiziyanın Gürcüstan Bürosu.